Çanakkale rayonunun giriş-çıxış kapılarında, polis çıxışlarında polis postları qurulub, polis sərt karantin rejiminə nəzarət artırıb. Sərtləşdirilmiş karantin rejiminin tətbiq edildiyi rayonlardan biri də Şəki rayonudur ki, hazırda da dünəndən etibarən bu rayonda karantin rejiminin tətbiqinə başlanılıb. Artıq rayonun giriş və çıxışlarında polis postları qurulub ki, hazırda biz o postlardan birindəyik. Qaxdan Şəki istiqamətində olan avtomobil yolunda belə polis postu qurulub və avtonəqliyyat vasitələri burada yoxlanılır. Xüsusi icazəsi olanlar yollarına davam edir. İcazəsi olmayanlar isə geri qaytarılır. Qurulan postlarda polis əməkdaşları və daxili qoşunların əsgərləri xidmət aparır. Hər iki istiqamətdə hərəkət edən avtomobillər yoxlanılır. Yoldaş sizdi, SMS ilə evdən çıxıbdı, 81.03-ə. Bana da maska da taxır. Bəli, bəli, baxdım, əlim. Yürüm, əlim. Yaxşı yox. SMS icazəsi nə ilə bağlanmışdınız? O mağazinə gidiyəm, məlim. Orada təsərrüfat məzbatı yox, baytar mağazindən şey alacağım, dərman alacağım. Yəni artıq bilirsiniz, dünən etibarən avtonəqliyyat vasitələrinin hərəkəti tam məhdudlaşdırılıb. Xüsusi icazəsi olmadan heç kim icazə verilmir. Hə, eşitməyə baxmışım, televizorda baxmışım. Avtomobillər saxlanılarkən sürücülərlə maarifləndirici söhbətlər aparılır. Onların diqqətinə tibbi maskadan istifadənin vacibliyi çatdırılır. Sürücü və sərnişinlərin əksəriyyəti tərəfindən karantin rejimi anlayışla qarşılansa da, bir neçə şəxs qaydaları pozduğu üçün barələrində qanuna uyğun tədbirlər görülüb. Həmçinin Qax rayonundan Şəki istiqamətində hərəkətdə olan sürücü xüsusi icazəsi olmadığı üçün geri qaytarılıb. Rayon ərazisi ilə yanaşı Şəki şəhərinin mərkəzi küçələri və məhəllə arası yolları da nəzarət edilir. Şəhərdə xidmət aparan polis əməkdaşları sürücü və piyadalara sərt karantin rejimi haqqında məlumat veriblər. Onlara bildirilib ki, görülən tədbirlər dünyanı bürüyən və Azərbaycandan da yan keçməyən pandemiyanın qarşısının alınması məqsədi daşıyır. Hazırda yoxladınız, hansı nəticə çıxdı? Hal-hazırda yoxladığım nəticə göstərir ki, 20.07.2020-ci tarixə qədər xanımın icazəsi var. Özü də Şəki rayon mərkəzi xəstəxanasında işləyir. Hazırda şəhərin daim hərəkətin intensiv olduğu küçə və prospektlərdə də gördüyünüz kimi boşluq müşahidə olunur. Sakinlərin əksəriyyəti tərəfindən karantin rejimi anlayışla qarşılanır. Ancaq bir neçə şəxs tərəfindən artıq qayda pozuntusuna rast gəlinib ki, onların da barəsində İnzibat Xətalar Məcəlləsinin 211.1-ci maddəsi ilə protokol tərtib edilib. Qeyd edək ki, ölkəmizdə bir neçə şəhər və rayonlarda tətbiq edilən sərt karantin rejiminin qüvvəyə minməsindən sonra dünəndən etibarən Şəki şəhər ərazisində polis əməkdaşları sərt karantin rejiminə nəzarəti xüsusilə artırıb. İlkin Piranov, Orxan Şükür, Space Şəki.